Bugün gündəmdə olan əsas məsələ Rusiyanı geri oturtmaq, Rusiyanın sözün əsl mənasında kapitulyasiyaya məcbur etmək və mümkün olsa da Rusiyanın daxilində ciddi dəyişiklikləri həyata keçirmək olar. İndi bu Putin, bu cavan oğlan çox oyunu, çox danışır, 73 yaşı var və bu Rusiyanın böyük qüdrətindən, nələrindən danışmağı sevir. Rusiyada elədir ki, alternativ təbliğat vasitələri olmadı ondan. Ondan sonra əsas təbliğat vasitələri dövlətin əlində olduğundan beyinlərin yuyulması, insanların belə bəlli, həqiqət olmayan yalanlara inandırılması işi o qədər da çətin getmir, asan gedir. Mənim zənnimcə, Biden belə Amerikada prezident seçkilərinə qədər, yəni üzü yaya doğru, hətta payızın başlanğıcına qədər Ukrayna Rusiya cəbhəsində strateji dönüş var, Ukraynanın xeyrinədir, amma bu strateji dönüş çox böyük keyfiyyət parametrləri ilə yenidən dəyişə bilər. Məsələn, tutalım ki, Ukrayna qoşunları Belqorod şəhərinə girə bilər, Ukrayna qoşunları Kırımı, bu saat Ukrayna qoşunlarının qarşısında duran bir nömrəli məsələ Kırımın özünə tabi etdirilməsidir. Və ona görə də Almaniyadan Taurus tipli, yaylım ateşli, uzaq vuran raketləri istəyir. Demək olar ki, Almaniya buna razıdır. Amerikadan Atakams tipli, yenə də yaylım ateşli silahlar istəyir. Onu da yəqin ki, verəcəklər, amma vaxt məsələsində bir qədər dəqiq vaxt göstərmək mümkün deyil. Mən əminəm ki, üzü yaya doğru, mən yaza da doğru deyə bilərəm, Ukrayna Kırımı götürəcək. Ukrayna Belqorod sərhədlərinə çıxacaq. Ukrayna Voronej və Bryanskdan da əhalini köçə məcbur edəcək. İndi mən bu köç məsələsində Azərbaycanın da belə bir ağır vəziyyət yaşadığını görmüşəm. Mənim özüm də aləmin köçə zorlandığının məruz qaldığı xatirələri qəlbimdə yaşayır. Mən onu çox pis deyirəm, mən onu qətiyyən sevinmirəm. Mülki insanların heç bir təqsiri yoxdur. Onları yaşadıqları yerdən tərpətmək olmaz. Müharibə hərbiçilər arasında aparılmalıdır. Kim üstün gəlirsə, o da qalib olmalıdır. Və ümumiyyətlə, 21-ci əsrdə, məsələn, mən elə təsəvvür edirdim ki, məsələn, universiteti bitirdikdən sonra, aspiranturada oxuyarkən, mən təsəvvür edirdim ki, o zaman SSR var idi, SSR ilə Amerika arasında nüvəsiz dünya, nüvə silahının qadağan edilməsi, ondan sonrasında yeni dünya düzəni və bu dünya düzənində qorxulu, dağıdıcı silahların hamısının aradan qaldırılması fikri çox geniş təbliğ edilirdi. Və mən inanırdım ki, 21-ci əsrdə, yəni 2000-ci ildən sonra belə hadisələr baş verə bilər. Amma təəssüflər olsun ki, deyir, sən saydığını say, gör fələk nə sayır. Biz indi görürük ki, tamam başqa mənzərə yaranır. Və həm də bu müharibəni Rusiya-Qərb savaşı kimi dəyərləndirənlər də var. Təəssüflər olsun ki, belə bir fikirlər daha çox tirajlanır. Və bu Rusiya-Qərb savaşı Cənubi Qafqaza köçə bilərmi, sıçraya bilərmi? Çünki Cənubi Qafqazla da bağlı Rusiya tərəfindən açıqlamalar gəlir. Yəni, Cənubi Qafqaz üçün yeni ildə təhlükəli ssenarilər var. Cənubi Qafqaz yenidən qaynayacaq, münaqişəyə bitməyəcək fikirləri səsləndirilib. Rusiyalı politoloq Stanislav Tarasov tərəfindən ki, Bakı ilə İrəvan arasında bir sıra sualların cavabsız qaldığını bildirib və burada əsas rəqabət geosiyasi marşrutlar onların sponsorları arasında cərəyan edəcək. Cənubi Qafqazda ötənilki proseslərin davamını görəcəyik. Hər halda belə bir pesimist notda fikirlər səsləndirənlər də var. Bunu səsləndirən Rusdur. Bunların hamısında böyük dövlətçilik ideyası möhkəm kök salıbdır. Velika derravni şavinizm. Bir var dövlət, qasudarsa, bir var derrava. Bunu deyəndə ağızları dolusu deyirlər. Artıq o derrava sözünü unudun. O derrava sözü demək olar ki, praktikada yoxdur.
özünü koruyan, taqətdən düşmüş, daxildə çox sayılı millət və xalqların ayağa çəkilmiş vəziyyətdə durması. Məsələn, Çuvaşiya dünən Çuvaşiyanın azadlığı uğrunda hərəkatın yaradıldığını elan edibdi. Tatarstan bu hərəkatı çoxdan yaradıbdı. Buryatiya bu hərəkatı çoxdan yaradıbdı və açıq surətdə elan edildilər ki, biz Rusiyanın tərkibindən çıxacağıq. Yəni, belə olan vəziyyətdə Güney Qafqazı da təhdid altında saxlamaq ağlabatan ideya deyil. Müəyyən ziyan vura bilərlər, müəyyən nələrsə eləyə bilərlər, amma bu onların sonuncu hərəkətlər ola bilər və onlara da lazımı cavab veriləcəkdir. Bunların azarı nədir? Qarınların ağrısı ondan ibarətdir ki, hə, Zəngəzur dəhlizi Rusiya tərəfindən qorunsun, Zəngəzur dəhlizindən gəlib gedən yük qatarları və sərnişin qatarlarından yoxlama hüququ Rus əskərinə malik olsun. Ruslar da bu rüsumu həmin bölgədə sərhəd qoşunlarının saxlanmasına sərf etsinlər. İndiyənə qədər Zəngəzur dəhlizinin açılmamasının əsas məsələsi də, əsas belə deyək, problem də bundan ibarət idi. Ermənistan deyirdi ki, bu bizim suverenliyimizi pozur. Əgər bu bizim suverenliyimizə daxil olmayacaqsa, biz bu xəttin açılmasına icazə verməyəcəyik, hədə etməyəcəyik. İndi artıq Türkiyə oyunun içindədir. Türkiyənin yol təsarrufatı naziri sırağa gün Ermənistanda olub. Zəngəzura qədər gedibdir. Onu da deyim ki, Zəngəzur dəmir yolunun qalıqları hələ də qalır. Sovet dövründə tikilmiş dəmir yolunun və şose yolunun qalıqları qalır. Hər halda orada tikinti işlərini sürətlə aparmaq mümkün olacaq. Üstəlik də orada Türkiyənin naziri belə bir bəyanat verdi ki, biz tərəfdən, artıq Ermənistan tərəfindən razılaşmalar var. Biz öz tərəfimizdən 282 kilometrlik yolu çəkməkdə davam edirik. Ermənistan tərəfindən 42 kilometrlik yolun çəkilməsinə də tender elan olunubdur. Və beləliklə, İranın uzun müddət ürəyində bəslədiyi arzu burada da suya düşür. Yəni, onlar deyirdilər ki, güya biz Ağbənddən, Zəngəzurun Ağbəndindən körpü keçirərək oradan dəmir yolu və şose yolunu İran ərazisindən keçirəcəyik. Amma bu belə olmayacaq. Hər iki yol Ermənistan ərazisindən, Sovet dövründə olduğu kimi olacaq. Üstəlik, bu bölgədə geniş dəmir yolları şəbəkəsi qurulur. Azərbaycanın bilavasitə rəhbərliyi altında. Bərdə Ağdam dəmir yolu bitmək üzrədir. Düz Ağdamın burnundadır. Stansiya tikilir. Ondan sonrasına Ağdamdan Xankəndinə dəmir yolunun layihələndirilməsi başa çatır. Cəmi 17 kilometrlik dəmir yolu xətti çəkiləcək. Orada da stansiya var. Ondan sonrasına ortada bir stansiya olacaq. Yəni o yolun da çəkilib bitməsi uzağı bir il, bir il yarım çəkəcək. Sonra, əgər Türkiyə düzdür, öz ərazisindən olan dəmir yol xəttinin çəkilməsini 2028-ci ilə qədər nəzərdə tutur, belə qeyd edir. Amma mən güman edirəm ki, bunu da daha da tezləşdirmək olar. Gələcək çox şeyləri göstərəcək. Sülh müqaviləsi bağlanandan sonra ola bilsin ki, bu dəmir yol xəttinin çəkilməsini hər üç dövlətin, yəni Azərbaycan, Ermənistan və Türkiyə, qardaş Türkiyənin birgə köməyi ilə daha sürətlə, daha qısa müddətdə tikib inşa etmək mümkün olsun. Bu bölgədə bu cür yaradıcılıq, quruculuq işləri gedir. O biri tərəfdən də Tarasov kimiləri, nə bilim kimlər-kimləri güya Rusiyanın sülh müqaviləsi, tutalım ki, Moskvada imzalanmayacaq görə Rusiya narazı qalacaq. Güya Zəngəzur dəhlizinə Rusiya nəzarət etməyəcək görə Rusiya bu işlərin normal getməsinə əngəl törədəcək. Elə siz badalaq vurmaq üçün yaranıbsınız. Elə siz yaranıbsınız ki, bu bölgələrdə insanlar bir udum havanı da sizin icazənizdə alsın. Bəs deyilmi, 21-ci əsrdə sivilizasiyadan danışırıq, dünyanın mədəni dünya olmasından danışırıq, insanların dost və qardaş olmasından danışırıq, insanların bir-birinə
məhəbbəti və bir-birinə köməyindən danışırıq. Siz isə hələ də 17, 18, 19-cu əsrin təfəkkürü ilə hərəkət etmək, kiçik xalqları əzişdirmək, istila etmək, öz hakimiyyəti altına salmaq təfəkkürü ilə yaşayırsınız. Bu keçməyəcək. Bu 21-ci əsrdir. Bu 21-ci əsr artıq başqa dəyərləri diktə edir. Bu 20-ci əsr azlıqda qalan xalqların taleyi ilə də maraqlanan, onların da taleyini həll etməyə çalışan bir əsr olacaq. Və xalqlar bunu müharibə yolu ilə deyil, dünyada yaranmış yeni şərait, yeni düzənin verdiyi üstünlüklərdən istifadə etməklə həyata keçirəcəklər.